Salam uşaqlar, yeni mövzu bulmayaqlar tipi həşəratlar sinifi, həşəratlar sinifinin müxtəlifliyi və təbiət rolu. Bugünkü təlim nəticəsində siz həşəratlar sinifinin müxtəlifliyini, quruluşunu öyrənəcək, həşəratların müxtəlifliyi haqqında mülahizələri şərh edəcək, onların təbiət rolunu fərqləndirməyi bacaracaqsınız. Uşaqlar, biz qeyd etmişdik ki, heyvanlar aləminə 2 milyona yaxın növ aiddir. Bu 2 milyona yaxın növün, məhz 1,5 milyona yaxın növü buğmayaxıllar tipinə aid idi. Və biz ötən dərslərimizdə qeyd etmişdik ki, buğmayaxıllar tipi 3 əsas sinifə bölünür. Xərçəngkimlər sinifi, hörümçəkkimlər sinifi və həşəratlar sinifi. Həşəratlar sinifi buğmayaxıllar tipinin ən zəngin növ sayına malik olan sinifi hesab olunur. Bu sinifə 1 milyona yaxın növ aiddir. Həşəratların nümayəndəsinə hər yerdə, meşələrdə, parklarda, hətta digər canlı orqanizmlərdə də rast gəlmək mümkündür. Həşəratların bədəni 3 hissədən, baş, döş və qarıncıq hissədən ibarətdir. Həşəratların baş hissəsində bir cüt mürəkkəb göz olur. Bəzi həşəratlarda, məsələn arılarda, bundan əlavə sadə gözlərə də rast gəlinir. Ağız aparatı mürəkkəb quruluşa malikdir. Həşəratların ağız aparatının quruluşu onların qidalanma tipinə uyğunlaşıb. Gəmirici və ya əsasən sorucu ağız tipinə malik olan həşəratlara rast gəlinir. Gəmirici ağız aparatı özü bir cüt üst çənə, bir cüt alt çənə, üst dodaq, alt dodaq və qolcuqlardan ibarətdir. Həşəratların döş hissəsi 3 buğumdan ibarətdir. Hər buğuma bir cüt ətraf birləşir və ətraflar özü də 5 hissədən ibarətdir. Çanaq, burma, bud, baldır və caynaqlı pəncə hissə aiddir. Həşəratların həyat tərzindən asılı olaraq onlarda müxtəlif tullandırıcı, yürücü, üzücü, qazıcı ətraf tiplərinə rast gəlmək mümkündür. Sinifə aid olan nümayəndələrdən biri may böcəyidir. May böcəyinin də bədən 3 hissədən ibarətdir. Baş, döş və qarıncıq hissədən ibarətdir. Baş hissədə bir cüt mürəkkəb, fasetli göz yerləşir. Eyni zamanda may böcəyi lövhə şəkilli bir cüt bığcığa malikdir ki, o da qoxu bilmədə iştirak edir. Döşün hər bir buğuna bir cüt ətraf birləşir. Yuxarı hissədən ikinci və üçüncü buğumlara isə hərəsində bir cüt qanadlar birləşir. Bəzi həşəratlarda parazit həyat tərzi ilə əlaqədar olaraq ümumiyyətlə qanada rast gəlmir. Belə həşəratlara bitlər, taxta bitlər, birələr aiddir. Həşəratların qarıncıq hissəsi 5-11 buğum arasında dəyişilə bilər və onların qarıncığın kənar hissəsində hər birində bir cüt nəfəsliklər yerləşir. May böcəyinin daxili quruluşu, həzim sistemi. Ümumiyyətlə, biz dedik ki, qidalanmadan asılı olaraq həşəratlarda müxtəlif tip ağız formalarına rast gəlinir. May böcəyi yetkin fərdi yarpaqlarla, sürfələri çürüntü və ya ağız kökləri ilə qidalandığına görə onlarda gəmirici ağız aparatı malikdir. Qaba qıda ilə qidalandıqlarına görə onların əzələvi mədəsi daha yaxşı inkişaf edib, xitin dişciklərlə zəngindir. Maye qıda ilə qidalanan, sorucu ağız aparatına malik həşəratlarda isə həzim sistemində çinədana rast gəlinir və həzm olunmuş qidalar bağırsaqdan sovrulur, həzm olunmamış qalıqlar ana dəlikdən bədəndən xaric olunur. May böcəyi də, həşəratlar da buğmayaqlar tipinə aid olduqlarına görə onlarda qan damar sistemi açıq qan damar sistemidir. Çox kameralı ürək qarıncıq hissədə yerləşir, boru şəkillidir və onlarda qan ancaq bir istiqamətdə hərəkət edir. Qan yalnız qida maddələrini daşıyır, ifrazat məhsullarını kənarlaşdırır. Onların qanı hemolinfa adlanır və qan qazlar mübadiləsində iştirak eləmir. Tənəffüs orqanları çox şaxəli traxeyalardan, xitinləşmiş borucuqlardan ibarətdir. Traxeyalara hava qarıncığın kənarında olan nəfəsliklərdən daxil olur və havanın daxil olunması, xarici olması qarıncıq əzəllərin köməyi ilə yerinə yetirilir. Həşəratlarda ifrazat sistemi Malpighi borularıdır və eyni zamanda ifrazatı bədənin qarıncığın divarında, daxili orqanların üzərində yerləşən pid simcikləri də kömək edir. Malpighi borularının bir ucu kör qutarır, digər ucu isə arxa bağırsağa açılır. Sinir sistemi həşəratlarda mürəkkəbdir, xüsusilə onlarda 3 sinir düyünü daha yaxşı inkişaf etmişdir. Həşəratların hiss orqanları adətən onlarda bir cüt mürəkkəb fasetli göz,
qoxunu qəbul edən müxtəlif formalı bığcıqlardır. Bəzi həşəratlarda lamisədə ağız ətrafı qolcuqlar, tükçüklər iştirak edir. Kəpənəklərdə, milçəklərdə ön ətrafın ucunda eyni zamanda dad bilmə orqanı yerləşir. Şalalar və çəyirtkələr eşitmə orqanına da, eşitmə qabiliyyətinə də malikdirlər. Həşəratlar ayrı cinsiyyətli canlılardır. Onların çoxalma orqanları bədənin qarıncıq hissəsində yerləşir və çoxalmada inkişafına görə iki mərhələdə inkişaf edə bilərlər. Qeyri-tam çevrilmə ilə inkişaf edən həşəratlar, tam çevrilmə ilə inkişaf edən həşəratlar. Tam çevrilmə ilə kəpənəklər, arılar, milçəklər inkişaf edir. Yəni onlarda inkişaf yumurta, sürfə, pup və yetkin fərd mərhələlərindən ibarətdir. Qeyri-tam çevrilmə yolu ilə inkişaf edən canlılara düz qanadlıları, xüsusilə bura çəyirtkələri, şalaları, taxta bitləri, bitləri aid eləmək olar. Onlarda inkişaf yumurta, sürfə və yetkin fərd mərhələlərindən ibarətdir. Onlarda pup mərhələsinə rast gəlinmir. Sürfə yetkin fərdə çox bənziyir. Həşəratlar həyat tərzinə və quruluşuna görə çox müxtəlif dəstələr əmələ gətirir. Həşəratlar sinfinə pucuq qanadlılar, sərt qanadlılar, iki qanadlılar, pərdə qanadlılar dəstələrə aiddir. Bu dəstələrdən biri sərt qanadlılar dəstəsi adlanır. Sərt qanadlıların ön qanadının üzəri sərt xitin təbəqə ilə örtüldüyünə görə dəstə məhz belə adlanır. Bura para büzən, may böcəyi, kolorada böcəyi, məzar böcəyi, peyin böcəyi aiddir. Məzar böcəyinin özü və sürfələri parazit, zərər verici canlı olan mənənlərlə qidalandığına görə onlar faydalı canlılar adlanır. Bir canlıdan digər canlıya qarşı istifadə olunan mübarizə üsuluna bioloji mübarizə deyilir. May böcəyinin özü və sürfəsi zərər verici sayılır. Onun özü bitkilərin yarpaqları ilə, sürfələri köklər və çürüntülərlə qidalandığına görə zərər verici hesab olunur. Kolorada böcəyi də zərər verici böcəkdir, çünki onun özü və sürfəsi kartof bitkisinin zərər vericisi sayılır. Sərt qanadlılar tipinə eyni zamanda təbiətin sanitarı rolunu oynayan məzar böcəyi və peyin böcəyi aiddir. Peyin böcəyi peyinlə qidalanaraq, məzar böcəyi cəsədlərlə qidalanaraq təbiətin sanitarı rolunu oynayır. Xüsusilə məzar böcəyində qoxu bilmə qabiliyyəti çox yaxşı inkişaf edib. Digər dəstə pərdə qanadlılar və ya zar qanadlılar dəstəsidir. Bu dəstəyə arılar, qarışqalar, minicilər aiddir. Arılar adətən cəmiyyət halında yaşayan canlılardır. Onlar insan üçün faydalı canlılar hesab olunur. Bir arı ailəsində ana arı, yüzlərlə erkək arı, on minlərlə işçi arı olur. Ana arı və erkək arı çoxalmada iştirak edir. İşçi arı da dişi arı hesab olunur, lakin o çoxalma qabiliyyətini itirmişdir, ona yumurta qoyanı neştərə çevrilir. Əsas ailədə işləri, ana arını və körpələri yedirtmək, yuvanın qeydinə qalmaq, nektar və tozcuq toplamaq işçi arıların vəzifəsi hesab olunur. Minicilər də bioloji mübarizədə istifadə olunan canlılardır. Xüsusilə minicilərin sürfələri, digər zərərverici sürfələrin bədənində parazitli yetdiyinə görə onlar da faydalı həşəratlardan hesab olunur. Pulcuq qanadlılar dəstəsi. Pulcuq qanadlılar dəstəsi çox əlavən rəngarəng bir dəstədir. Bura kəpənəklərə aiddir. Kəpənəklərin qanadları şəkilini dəyişmiş rəngarəng tükçüklərdən ibarət olduğuna görə dəstəməz pulcuq qanadlılar dəstəsi hesab olunur. Dəstənin həm faydalı, həm zərərli nümayəndələri var. Belə nümayəndələrdən biri kələm kəpənəyi həşəratıdır. Kələm kəpənəyinin sürfələri zərər verici hesab olunur. Ümumiyyətlə, pulcuq qanadlıların yetkin fərdləri sorucu ağız tipinə, onların sürfələri isə gəmirici ağız tipinə malikdir və onların sürfələri tırtıl adlanır. Kələm kəpənəyinin sürfələri də bitkilərin yarpaqlarına zərər vurduğuna görə zərər verici həşərat hesab olunur. Digər bir zərər verici pulcuq qanadlı güvələrdir. Güvələrin sürfələri xüsusilə yun məhsullarını körlüyür. Bu dəstənin ən faydalı nümayəndəsi tut ipək qurdudur. Deyilənə görə, tut ipək qurdu 2600 il bundan əvvəl məhz Çində əhliləşdirilmişdir. Azərbaycanda isə ipəkçiliyin tarixi 1300-lü il bundan əvvələ dayanır. Xüsusilə onun baramasından alınan zərif ipək tellər daha qiymətli hesab olunur. İki qanadlılar dəstəsi.
İki qanadlar dəstəsi adından göründüyü kimi inkişaf etmiş iki qanada malikdir. Bu dəstəyə göyünlər, acı qanadlar, milçəklər, mıqmığalar, mozalanlar aiddir. Birinci cüt qanad pərdə şəkilli olub, yaxşı inkişaf edir. İkinci cüt qanad reduksiya olunub, müvazinət funksiyasını yerinə yetirir və vızıltı orqanıdır. Adətən zərər verici həşəratlar hesab olunur. Ümumiyyətlə, həşəratlar son dövrlərdə suyun çirklənməsi, meşələrin qırılması ilə əlaqədar olaraq sayları çox azalır və təbiətdə həşəratların rolu çox böyük olduğuna görə onların qeydinə qalmaq lazımdır. Düz qanadlar dəstəsi. Düz qanadlar dəstəsinə çəyirtkə, dəvə dərləyi, dana dişi aiddir. Yaşıl şala da bu dəstənin nümayəndəsidir. Adətən onların qanadlarının ön hissəsi düz formada olduğuna görə belə adlandırılır. Çəyirtkələr zərər verici canlılardır. Onların bir ailəsi çox az müddət ərzində böyük bir əkin sahəsini körləyə bilər. Biz gördük ki, uşaqlar, həşəratların həm zərər verici, həm faydalı nümayəndələri var. Bir neçə nümayəndəni mən qeyd eləmişəm. Faydalı həşəratlara arılar, ipək qurdu, parabüzən, zərər vericilərə milçək, güvə, kələm kəpənəyə aiddir. Cədvəlin digər xanalarını siz evdə müstəqil surətdə doldurun. Uyğunluğu müəyyən edək. İki cüt bığıcığı olur. Bu, xərçənglərə aid xüsusiyyətdir. Bədəni baş, döş və qarıncıqdan ibarətdir. Həşəratlar sinifi. Dörd cüt yerimək ayağı var. Hörümçək kimilər. Ətraflarının sayı üç cütdür. Həşəratlar. Bir cüt bığıcığı olur, həşəratlar və dörd cüt sadə gözü olur, hörümçək kimilər. A və B şəkilində təsvir olunan həşəratların inkişafı hansı yolla gedir? Şəkilə diqqətlə baxırıq və görürük ki, A şəkilində yumurta, sürfə, pup, yetkin fərd mərhələləri baş verdiyinə görə bu tam çevrilməyə, B şəklində isə yumurta, sürfə və yetkin fərd mərhələləri getdiyinə görə bu qeyri-tam çevrilməyə aid nümunədir. Beləliklə, uşaqlar, bugünkü dərsimiz bu qədər. Evdə dərsi diqqətlə oxuyun, tapşırıqları yerinə yetirin. Hələlik! Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu oksigenin xassələri və tətbiqidir. Oksigenin fiziki xassələri. Havada həcmcə 21% oksigen vardır. Gördüyünüz kimi oksigen rəngsiz, issiz, dadsız qazdır. 20 dərəcə Selsidə 100 həcm suda 3.1 həcm oksigen həll olur. Bu, əlbəttə ki, çox az həll olmadır. Lakin, oksigenin suda həll olması nəticəsində suda yaşayan canlılar tənəffüs edir. Mənfi 183 dərəcə Selsidə oksigen mayiləşir və mənfi 218.8 dərəcə Selsidə bərk hala keçir. Oksigen havadan ağır qazdır, molekul kütləsi 32-dir, havanın molekul kütləsi 29-dur. Gördüyünüz kimi havadan bir qədər ağır qazdır. Oksigen adi şəraitdə fəal deyildir, lakin qızdırdıqda fəallaşır və bir çox bəsit və mürəkkəb maddələrlə qarşılıqlı təsirdə olur. Dəmir qaşığın içərisinə bir qədər kömür parçası qoyub, onu yandırsa, görürük ki, kömür yanmır, amma tüstülənir. Onu içərisində oksigen olan bankaya saldıqda, görürük ki, yenə alov müşahidə olunmur. Yəni, kömür alovsuz yanır, amma ətrafa istilik ayrılır. Ona görə də ayrılan istilik nəticəsində banka sınmasın deyə bankanın dibinə narın qum tökürlər. Bu zaman kömürün yanması nəticəsində karbon qazı alınır. Karbon qazını təyin etmək üçün ora bir qədər əhəng suyu tökdükdə əhəng suyu bulanır. Həmin bulanığın olması onu sübut edir ki, burada kalsium karbonat çöküntüsü əmələ gəlir. Bu reaksiya ilə karbon qazını təyin edirlər. Əgər kömür havasız şəraitdə yanarsa, yəni oksigen az olarsa, o zaman çox təhlükəli qaz olan dəm qazı alınır. Dəm qazı zəhərli qazdır. Onunla nəfəs aldıqda bu ölümlə nəticələnir. Çünki dəm qazı qanın tərkibindəki
hemoglobinlə oksigendən qabaq birləşir və hemoglobini çöxdürür. Ona görə toxumalara oksigen çatmadığı üçün bu ölümlə nəticələnir. Dəmir qaşığa bir qədər kükürt töküb, onu spirt lampasının alovunda qızdırırıq. Bu zaman kükürt zəif mavi təhər alovla yanır. Onu oksigen olan bankaya saldıqda parlaq mavi alovla yanır. Bu zaman qıcıqlandırıcı, rəngsiz, kəskin iyili kükürt qazı alınır. Kükürt qazı zəhərli qazdır. Dəmir qaşıqda bir qədər fosfor götürüb, spirt lampasının alovunda qızdırdıqda bu zaman fosfor yanır. Onu oksigen olan bankaya saldıqda ağ rəngli tüstü şəklində fosfor 5 oksid alınır. Azot çox davamlı molekullardan ibarətdir. Lakin elektrik qövsündə azot oksigenlə qarşılıqlı təsirdə olur, azot monoksid alınır. Bu, eyni zamanda təbiətdə ildirim çaxarkən də baş verir. İldirim zolağında 3000-ə qədər temperatur olur. Bu zaman havadakı olan azot oksigenlə reaksiya daxil olur və azot monoksid alınır. Bu reaksiya, ona görə də şimşək çaxma reaksiyası adlanır. Bu reaksiya gördüyünüz kimi birləşmə reaksiyası olsa da, ancaq endotermik reaksiyadır, yəni istiliyin udulması ilə baş verir. Halogenlərdən flor, xlor, brom, yod, onlar oksigenlə bilavasitə qarşılıqlı təsirdə olmur. Onların oksigenlə birləşmələri dolayı yolla alınır. Və təsirsiz qazlar helium, neon, argon, kripton, ksenon, onlar da oksigenlə qarşılıqlı təsirdə olmur. İndi metalların oksigenlə qarşılıqlı təsirinə baxaq. Bir çox metallar oksigenlə qızdırma nəticəsində reaksiya daxil olur. Məsələn, magneziyum oksigenlə qarşılıqlı təsirdə olduqda magneziyum oksid əmələ gəlir. Gəlin bu reaksiyanın gedişinə təcrübədə baxaq. Magneziyum lentini spirt lampasının alovunda qızdırdıqda gördüyünüz kimi parlaq göz qamaşdırıcı alovla yanır və gördüyünüz kimi ağ rəngli toz magneziyum oksiddən ibarətdir. Dəmir iynənin ucuna kiçik bir ağac parçası keçirib, onu spirt lampasının alovunda qızdırırıq. Bu zaman ağac yanır və onu oksigen olan bankaya saldıqda ağac yandıqdan sonra dəmir yanır. Bu, alovsuz yanır və ətrafa dəmir yanığından ibarət qığılcımlar buraxmağa başlayır. Deməli, burada dəmir yandıqda dəmir yanığı və yaxud biz bunu dəmir 2-3 oksid adlandırırıq, ferrum 3-O4 birləşməsi əmələ gəlir. Dəmir 2-3 oksid və ya dəmir yanığı dəmir 2 oksidlə dəmir 3 oksiddən ibarətdir. Metallardan gümüş, qızıl, platin oksigenlə qarşılıqlı təsirdə olmur. Gördüyünüz kimi, bəsit maddələrin oksigenlə qarşılıqlı təsirindən iki elementdən biri oksigen olan mürəkkəb maddələr alındı. Bu maddələrə oksidlər deyilir. Deməli, iki elementdən biri oksigen olan mürəkkəb maddələrə oksidlər deyilir. Maddələrin oksigenlə qarşılıqlı təsir reaksiyalarına oksidləşmə reaksiyaları deyilir. Oksigenin mürəkkəb maddələrlə qarşılıqlı təsirinə baxaq. Bəzi oksidlər oksidləşdikdə yeni oksidlər əmələ gəlir. Məsələn, kükürt qazı vanadium 5 oksid katalizatorunun iştirakı ilə qızdırıldıqda oksigenlə qarşılıqlı təsirdə olur, yəni oksidləşib kükürt trioksidə çevrilir. Və yaxud azot monoksid adi şəraitdə oksigenlə qarşılıqlı təsirdə olub, azot dioksid qazını əmələ gətirir. Bu qaz bu cür qonur rəngli qazdır və zəhərli qazdır. Ona görə azot monoksid oksigeni bir qabda saxlamaq olmaz. Onlar adi şəraitdə reaksiya daxil olur. Dəm qazı oksidləşdikdə, yəni yandıqda, karbon qazına çevrilir. Karbon qazı boğucu qazdır, yanmır. Mətbəxtdə işlətdiyiniz təbii qazın əsas tərkib hissəsi metan qazıdır. Metan qazı yandıqda karbon qazına bir də suya çevrilir. Ümumiyyətlə, üzüm maddələr yandıqda orada karbon qazı su əmələ gəlir. Bu reaksiya eksotermik olduğundan burada müsbət Q yazırıq. Bəzi metalların sulfidləri yandıqda
metal oksid və kükürt qazı əmələ gəlir. Məsələn, çin sulfit, yandıqda çin oksid, bir də kükürt qazı əmələ gəlir. Və yaxud mis 2 sulfit, yandıqda mis 2 oksid, bir də kükürt qazı əmələ gəlir. Bilirsiniz ki, fotosintez prosesində oksigen əmələ gəlir və ona görə də havada oksigenin miqdarı azalmır. Bu zaman bitki kökləri ilə suyu, yarpaqları ilə karbon qazını alır və günəş çıxının təsiri ilə orada reaksiya baş verir və glukoza bir də oksigen qazı əmələ gəlir. Bu, enerjinin udulması ilə gedir, yəni fotosintez prosesi endotermik prosesdir. Lakin biz karbohidratları yedikdə həmən o odulan enerji ayrılır və insanların fəaliyyəti üçün sərf olunur. Məsələn, glukoza yavaş oksidləşdikdə, bu oksidləşmə yavaş oksidləşmə adlanır. Glukoza yavaş oksidləşdikdə karbon qazı bir də suya çevrilir və burada ayrılan enerji insanların fəaliyyəti üçün sərf olunur, insanlara güc verir. Oksigenin tətbiqi. Oksigen ən başlıca canlılar üçün tənəffüs mənbəyidir. Bütün canlılar oksigenlə tənəffüs edir. Ona görə də hər il küllü miqdarda hava oksigeni canlıların tənəffüsünə sərf olunur. Həmçinin yüksəklikdə uçan təyyarəçilər, kosmonavtlar, həm də su altında işləyən dalğıçlar özləri ilə kiçik oksigen balonları götürürlər. Oksigen tibbidə ağır xəstələrin tənəffüsünü yüngülləşdirmək üçün istifadə olunur. Bunun üçün oksigen balışlarından, eyni zamanda oksigen balonlarından istifadə olunur. Metalların qaynaq edilməsində, kəsilməsində yenə də saf oksigendən istifadə olunur ki, bunun üçün oksigen balonlarından istifadə edilir. Oksigen təbiətdə necə dövr edir? Bütün canlılar oksigenlə tənəffüs edir və karbon qazını xaric edirlər. Lakin bitkilər yarpaqları ilə karbon qazını udur, köçləri ilə suyu udaraq günəş işığının təsiri ilə fotosintez prosesində oksigeni əmələ gətirirlər. Və əmələ gələn oksigen hesabına havanın tərkibində oksigenin miqdarı azalmır. Çünki fotosintez prosesində nə qədər karbon qazı udulursa, o qədər miqdarda da oksigen qazı əmələ gəlir. Əziz şagirdlər, dərsimiz bu qədər. Dinlədiyinizə görə təşəkkür edirəm. Pandemiya dövründə özünüzü, yaxınlarınızı qorumaq üçün sosial məsafəni gözləyin, maska taxmağı unutmayın, eyni zamanda gigiyenik qaydalara əməl edin. Sağ olun, sağlıqla qalın. Hello dear friends, I am very happy to greet you again in our new lesson. Our today's lesson is Unit 7, Good Habits, Lesson 2, No Pain, No Gain. Open please your books on page 98. Let's begin getting ready for the task. In the end of the lesson, you will be able to answer these questions. Do you like working? Are you hardworking? What can hard work give us? I want to begin with keywords. Please write them down in your notebooks. A vineyard, a piece of land where grapes are grown. To be upset, be worried. A diamond, a colorless precious stone. Treasure, a collection of valuable things such as gold. We have a brainstorm task. Hard work brings. I gave you some examples. What can hard work bring us? It can bring us success, profit, luck, and power. You can continue this list yourselves. We have a reading task, exercise number one. Read and fill in the gaps with the appropriate verbs from the box in the correct tense form. The verbs are to call, to know, to begin, to appear, to sell, to teach, and to imagine. There was an old farmer. He always worked hard, but his sons didn't. The farmer wanted to teach his three sons how to be good farmers. So he called them and said, "My dear sons, I want you to know that there is great treasure buried in the vineyard.
Promise me that you'll look for it after my death. As the sons promised, they began looking for the treasure after their father died. They worked very hard in the hot sun. In their minds, they imagined boxes of gold coins, diamond necklaces, and other things. But they didn't find a single penny. They were very upset. But when the grapes started to appear on the vines, the grapes were the best in the neighborhood, and they sold them for a lot of money. Please check your answers again. To teach, called, to know, began, imagined, to appear, sold. Let's make our comments on the statements below. What was the father's aim? Father's aim was to make his sons work hard, and he wanted them to be good farmers. What did the father mean by the great treasure? By the great treasure, he meant the land, because the more you work on the land, the more you gain from the land. What can hard work bring to people? Hard work brings to people a lot of success, a lot of money. As you see from the text, they sold the grapes and they earned a lot of money, and it was their treasure. Now let's return back to our previous task, getting ready for the task. Do you like working? I can hear your answers. I think you like working because, as we spoke before, hard work can bring everything that we wish about. Are you hardworking? I think yes, you are hardworking. You are listening to your teachers very attentively. You make your notes. You answer my questions. What can hard work give us? We mentioned hard work can give us everything. It can give us luck, profit, success, chance, etc. We have a new grammar rule. Relative pronouns. Relative pronouns are the pronouns which are used to connect the noun to the sentence. In this case, we use relative pronouns in the relative clauses. Relative pronouns are who, which, whose, whom, and that. Who is used for people. The woman who called yesterday wants to buy the house. Here, the woman is a person, so we use who after it to connect the noun to the sentence. Which is used for things and animals. Did you see the letter which came today? The letter is a thing, so we use which. I love the puppy which is jumping in the kitchen. Puppy is an animal, so we use which after it. Whose is used for possessions of people and animals. He is a man whose opinion I respect. Here, opinion belongs to a man, so we use the pronoun whose between a man and opinion. She is the student whose handwriting is the best in my class. Handwriting belongs to the student, so we used whose between these two words. Whom. Whom is used for people when the person is the object of the verb. The author whom you criticized in your review has written a letter in reply. In this sentence, the author is the object, so we used the pronoun whom after the word. That. That is used for people, things, and animals. The girl that we met in France has sent us a card. In this case, that replaced the pronoun who. Here we can use both who and that. We live in a ground floor flat that backs onto a busy street. Here, flat
is used with that. In this case, we can use which instead of that. Do you like the cat that is sleeping underneath the table? The cat is an animal. We used that in the place of which. Please continue these examples yourselves and write down them in your notebooks. We have a task where we shall repeat the pronouns and put these adjectives into the gaps. A man who thinks about himself is selfish. A person who tells lies is a liar. A person who is willing to help and share work is cooperative. A thing which you can communicate with, it is internet. A person who tells the truth is honest. A man who works hard is diligent. A man who tries to tell jokes is funny. A person who does his work and study is responsible. Please check your answers. Who? Selfish. Who? A liar. Who? Cooperative. Which? Internet. Who? Honest. Who? Diligent. Who? Funny. Who? Responsible. I want to mention that instead of these relative pronouns, you can use that. For example, a man that thinks about himself is selfish. A thing that you can communicate with it is internet. I want to advise you, complete the sentences with your own ideas. For example, I have a friend who is very clever and diligent. Please complete these four sentences yourselves. A good student is someone. Everest is a mountain. A good teacher is a person. A map is a thing. In the end, I want you to follow the COVID-19 preventions. Please keep healthy. See you. Goodbye. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz canlı aləmin müxtəlifliyi. 2010-cu ildə Yeni Qvineyanın sıx cəngəlliklərində yeni heyvan növü aşkarlanıb. Bu, yer kürəsində rast gəlinən ən kiçik qurbağa növü idi. Yer kürəsinin hansı ərazilərində yeni bitki və heyvan növünün axtarışı məqsədə uyğundur? Yəqin ki, siz də düşündünüz ki, mənimsənilməsi çətin olan insan ayağı dəyməyən ərazilər, yəni cəngəlliklər, yeni bitki və heyvan növünün axtarışı məqsədi ilə daha uyğun yerlərdir. Fəaliyyət tapşırığında yaşayış üçün əlverişli və əlverişsiz yerləri müəyyən etmək lazımdır. Gəlin, müəyyən edək. Əvvəlcə, əlverişli yerləri müəyyən edək. Baxaq, əlverişli ərazilər 2, 10, 3, 6. Əlverişsiz əraziləri isə digər rəngdə qeyd edək. 7, çünki çox soyuqdur. Həmçinin 8, sərt təbiətə malikdir. 5, cəngəllikdir, mənimsənilməsi çətindir. 4 və 9, səhradır, həmçinin əlverişsizdir. 1, həmçinin səhradır, əlverişsizdir. Deməli, qara rənglə qeyd etdiyimiz əlverişli, qırmızı rənglə qeyd etdiklərimiz isə əlverişsiz ərazilərdir. Xəritə sxemdəki məntəqələrin hansında canlı aləm daha zəngin ola bilər? Canlı aləmin daha zəngin olduğu məntəqə 5 məntəqəsidir. Çünki ekvatorial ərazilərdir.
sıx cəngəlliklə burada bitki və heyvan növləri zəngin olur. Canlı aləmin müxtəlifliyi hansı amillərlə əlaqədardır? Yəqin siz də düşünürsünüz ki, yer kürəsində canlı aləm iqlimdən asılı olaraq dəyişir. Əsasən, iqlim dəyişdikcə canlılar da dəyişir. Ona görə hər bir enliyin özünə məxsus bitki və heyvanat aləmi olur. Yadımıza salaq ki, biosfer təbəqəsi litosferin üst, atmosferin alt və bütövlükdə hidrosfer təbəqəsini əhatə edir. Biosferə bitkilər, heyvanlar, mikroorqanizmlər daxildir. Biosferdə yaşayan canlılar və digər komponentlər bir-biri ilə qarşılıqlı əlaqədə olur. Məsələn, sxemə diqqət yetirək, günəş şüalarının təsiri nəticəsində bitkilər fotosintez prosesində oksigen istehsal edirlər. Onlar oksigeni havaya buraxırlar. Eyni zamanda bitkilər torpaqdan özlərinə lazım olan qidalı maddələri sovururlar. Sonra həmin oksigenlə ot yeyən heyvanlar, yırtıcılar tənəffüs edirlər. Həmçinin həmin heyvanlar bitkilərlə qidalanırlar və bitkilər üçün və digər canlılar üçün həm də su lazımdır. Yəni, biz bu sxemə əsasən oxların köməyi ilə qarşılıqlı əlaqəni müəyyən edə bilərik. Bu zaman görürük ki, bu təbii komponentlər hamısı bir-biri ilə sıx qarşılıqlı əlaqədədirlər və bir-birlərindən asılıdırlar və beləliklə, biosferdə maddələr mübadiləsi yaranır. Maddələr mübadiləsi, yəni heyvanlar bitkilərlə, bitkilər torpaqdan sorduqları qida maddələri ilə qidalanırlar. Heyvanlar ot yeyən və yırtıcılar olur. Ot yeyən heyvanlar bitkilərlə, yırtıcı heyvanlar isə ot yeyənlərlə qidalanır. Və beləliklə, maddələr mübadiləsinin tərkib hissəsi formalaşır. Müəyyən bir ərazidə yaşayan bitki, heyvan, mikroorqanizmlərin dəstəsi biosenoz adlanır. Hər bir təbii kompleksin özünə məxsus biosenozu olur. Məsələn, savannalarda hündür boylu otlar, bəzi yerlərdə alçaq boylu ağaclara rast gəlinir. Onlara məxsus olan heyvanlara fil, zürafə, gərgədan və s. misal göstərmək olar. Meşənin özünə məxsus biosinozu var, səhraların isə özünə məxsus. Həmçinin canlı aləm hidrosferdə də mövcuddur. Dərinlikdən asılı olaraq hidrosferdə canlı aləm dəyişir. Səthdən dərinliyə doğru qanuna uyğunluq belədir. Təxminən 200 metrə qədər pasiv həyat tərzi keçirən planktonlar, orta enliklərdə aktiv həyat tərzi keçirən nektonlar, dibdə isə bentoslar yaşayırlar. Planktonlara yosunları, nektonlara dəniz məməllərini, bentoslara isə molyuskları misal göstərmək olar. Onlar müəyyən dərinlikdə özünə məxsus uyğunlaşmaya malikdirlər. Öyrəndiklərinizi tətbiq edin tapşırığına nəzər salaq. Okean və qurudakı üzvə aləmin faizlə nisbətini əks etdirən diaqram qurun. Əziz şagirdlər, siz dərsliyinizdəki mətnə nəzər salsanız, görərsiniz ki, quruda 92% bitkilər, 8% heyvanlar, okeanda isə 94% heyvanlar, 6% bitkilər yayılıb. Ona əsasən, diaqram bu şəkildə olacaqdır. Gördüyünüz kimi, materikdə bitkilər və heyvanlar faizləri göstərilib və okeanda göstərilib. Siz bu diaqramı kompüter proqramlarının köməyi ilə də qura bilərsiniz və yaxud əllə də qura bilərsiniz. Öyrəndiklərinizi yoxlayın, tapşırığına nəzər salaq, cədvəli dəftərinizə çəkin və tamamlayın. Planktonların həyat tərzi, nektonların və bentosların. Planktonların həyat tərzi pasiv, nektonları isə
aktiv həyat tərzi keçirirlər. Bentosları isə normal həyat tərzi keçirirlər. Yaşadığı dərinlik, baxırıq sxemlə, 200 metrə qədər. Nektonlar 200 metrdən 1000 metrə qədər. Bentosları isə 1000 metrdən 3000 metrə qədər. Tapşırığın ikincisinə nəzər salaq. Buraxılmış sözləri yazın. Biosenoz nədir? Biz söylədik ki, bitki, heyvan və mikroorqanizmlərin dəstəsi. Nə öyrəndiniz? Tapşırığına diqqət edək. Bitki, heyvan və mikroorqanizmlərin qarşılıqlı əlaqədə inkişaf edən davamlı qrupuna, bəli, biosenoz deyilir. Suyun üst qatındakı passiv canlı orqanizmlər, bəli, plankton adlanır. Daha fəal canlılar isə nektonlar idi. Suyun dibində yaşayan canlılar biz nə adlandırdıq? Bəli, bentos adlandırdıq. Əziz şagirdlər, biz bugün canlı aləmi müxtəlifliyi mövzusunda həm quruda, həm də suda yaşayan canlıların müxtəlifliyi ilə tanış olduq. Bugünlük dərsimiz bu qədər. Sağ olun, növbəti dərsdə görüşənə dək. Salam əziz şagirdlər, bugünkü dərsimizdə biz Python proqramlaşdırma dilində məntiq operatorlarından danışacaq. Əvvəlcə, ötən dərslərdə keçdiklərimizə nəzər salaq. Gördüyünüz kimi, bir proqram nümunəsi verilib və sual olunur ki, proqram hansı məqsədlə yazılıb və nəyi yoxlayır? Gördüyünüz kimi, 3 dəyişən var və bu dəyişənlər müəyyən şərt daxilindədir və müəyyən şərt daxilində yoxlama prosesindən keçir. Gəlin, analiz edək proqram nümunəsini. Deməli, əgər A dəyişənin qiyməti B və C dəyişənin qiymətləri cəmindən kiçikdirsə, eyni zamanda B dəyişənin qiyməti A və C dəyişənlərinin qiymətləri cəmindən kiçikdirsə, eyni zamanda C dəyişənin qiyməti A və B dəyişənlərinin qiymətləri cəmindən kiçikdirsə, ekranda əks olunur ki, mövcuddur. Əks halda mövcud deyil. Yəni, üst bucağın tərəflərinin uzunluqlarını biz daxil edirik və müəyyən şərtlər daxilində bunlar yoxlama prosesindən keçir və mövcuddur və ya mövcud deyil cavabı ekranda əks olunur. Bildiyiniz kimi, üç bucaq bərabərsizliyi vardır. Üç bucaq bərabərsizliyi ondan ibarətdir ki, üç bucağın istənilən tərəfi digər iki tərəfin cəmindən kiçik olmalıdır. Və bildiyiniz kimi, üç bucağın istənilən tərəfi digər iki tərəfin fərqindən böyük olmalıdır. Biz cəmə əsas diqqət edirik. Bu proqram nümunəsində biz üç bucağın iki tərəfinin cəminin digər üçüncü tərəfdən böyük olduğu hala uyğun proqram nümunəsinə baxırıq. Gördüyünüz kimi, tərəflər daxil edilir 5, 10, 1. Mövcud deyil. Kodu istifadə edərək üç bucaqların mövcud olmasına aid qaydanı yadınıza salın. Gördüyünüz kimi, üç bucağın tərəflərinin uzunluğu daxil olunub və müvafiq proqram kodu icra olunub. Kodda neçə budaqlama istifadə olunub? Demək, üç bucağın ixtiyari iki tərəfinin uzunluqları cəmi üçüncü tərəfin uzunluğundan böyük olduqda üç bucaq mövcuddur. Proqram kodunda bir budaqlama var. Budaqlama bu hissədədir. Əgər ödənirsə şərtimiz bu cavab ekrana çıxır, mövcuddur. Əks halda mövcud deyil cavabı ekrana çıxır. Budaqlamanın sintaksinə nəzər salırıq. Gördüyünüz kimi bir halı ilə ifadə olunub. Şərt operatorlar 2 soldan boşluqdur, 3 2 nöqtədir, 4 şərtimiz ödənərsə icra olunan əmrlərdir, 5 isə şərtimiz ödənməzsə icra olunan əmrlərdir. Bizim nümunədə neçə məntiqi ifadə var? Gəlin baxaq. Gördüyünüz kimi burada 3
məntiqi ifadə var. Ötən dərslərimizdə biz məntiqi ifadənin nə olduğuna baxdıq. Nümunədə 3 məntiqi ifadə var. Budaqlamanın sintaksisində isə yalnız 1 məntiqi ifadə var. Proqram məntiqi ifadənin doğruluğunu necə yoxlayır? Gördüyünüz kimi, budaqlamanın sintaksisi budur. Biz if-else konstruksiyasına baxmışıq. Burada if-dən sonra bir məntiqi ifadə sözü gəlir. Yəni, burada müqayisə əməliyyatı ola bilər və yaxud da digər məntiqi ifadə ola bilər. Amma bir dənə yazılıb. Amma bizdə gördüyünüz kimi 3 dənə məntiqi ifadə var. Nəyə görə belədir? İndi gəlin araşdıraq. Tutaq ki, proqram 3 ifadəni eyni zamanda yoxlayır. Bəs bunları birləşdirən bağlayıcılar nələrdir? Qarşımızdakı bir mürəkkəb məntiqi ifadədir. O nəticənin doğruluğunu necə yoxlayır? Gəlin baxaq. Biz hələ mürəkkəb məntiqi ifadələrinin doğruluğunu yoxlaya bilmirik. Lakin bugün bunu etməyi öyrənəcəyik. Məntiqi ifadələr sadə və mürəkkəb olurlar. Gördüyünüz kimi, sadə məntiqi ifadələrdə ancaq bir əməliyyat olur. Kiçikdir, bərabərdir, böyükdür. A-nın B-dən kiçikdir halı və A-nın B-yə bərabərdir halı, A-nın B-dən böyük və ya bərabərdir halı. Mürəkkəb məntiqi ifadələrdə isə bir neçə əməliyyat olur. Gördüyünüz kimi, A-nın 7-dən böyük halı və eyni zamanda B-nin 10-dan kiçik halı. AND vasitəsilə bir-birinə bağlandı. İkinci nümunədə isə OR. Üçüncü nümunədə isə A-nın B-dən böyük və ya bərabər qiyməti inkar olunur, yəni əks vəziyyəti nəzərə alınır. Bugünkü dərsdə biz məntiqi ifadələrin sadə və mürəkkəbə necə ayrıldığına nəzər salacağıq, Python-da məntiq operatorlarına nəzər salacağıq, mürəkkəb məntiqi ifadənin doğruluğu anlayışını müzakirə edəcəyik. Məntiqi operatorlar bunlardır, AND, OR, NOT, nida işarəsi vasitəsilə ifadə olunur. Məntiqi operatorları harada istifadə etdiyimizi nəzər salaq. Əvvəlcə baxaq burada məntiqi ifadələrə A 7-dən böyük və B-nin 10-dan kiçik qiymətləri eyni zamanda. Tutaq ki, biz A-ya 8 qiyməti vermişiksə, B-yə 6 qiyməti vermişiksə, hər ikisi doğrudur. 8 7-dən böyükdür, 6 da 10-dan kiçikdir. Bunlar AND vasitəsilə bir-birinə bağlandığından, deməli, bizdə hər ikisinin doğru halı ümumi nəticənin doğru olduğuna gətirib çıxaracaq. Çünki hər iki mülahizə doğru olarsa, məntiqi ifadəmiz doğru olursa, belə məntiqi ifadə AND vasitəsilə ifadə olunur. Deməli, A-nın 5-ə bərabər qiyməti və ya B-nin 6-ya bərabər qiyməti və ya C-nin 2-dən fərqli qiyməti ikinci nümunədə göstərilib. Üçüncü nümunədə isə A-nın B-dən böyükdür və ya bərabərdir qiymətinin əks halı ifadə olunub. Məntiq operatorlarından daha harda istifadə etmişik? Biz yadınızdadır, Marslı aşbazın bişirdiyi tərəvəzlərdən məntiq ifadələrini istifadə etmişik. Gördüyünüz kimi, Marslı aşbaz məntiq operatorları ilə tanış olmağımıza kömək edirdi. Tutaq ki, biz nəyi yoxlayırdıq burada? Dairəvi və qırmızı rəngli tərəvəzi bişirsin. Eyni zamanda həm dairəvi olsun, həm qırmızı rəngli olsun. Bu hansı tərəvəzi idi? Görürük ki, bizdə qırmızı rəngli biber və pomidor var, dairəvi, pomidor və digər bu tərəvəz var və hər ikisinin ortaq cəhəti dairəvi və qırmızı olan təkcə pomidordur. Deməli, Marslı aşbaz bizdə pomidor bişirirdi. Deməli, bu tapşırıqda hər iki şərtin yerinə yetirilməsi önəmlidir. Həm dairəvi olması, həm qırmızı olması. Marslı aşbaz da pomidor bişirirdi. Marslı aşbaz bu dəfə nə bişirəcək sualı olunur? Yaşıl rəngli tərəvəz və ya narıncı rəngli tərəvəz. Deməli, baxaq. Bu tapşırıqda heç olmasa bir şərtin yerinə yetirilməsi önəmlidir. Çünki və ya ilə istifadə olunub. Amma şərti daha qısa necə etmək olar? Gördüyünüz kimi bizdə onsuz da 3 rəng var. Yaşıl, narıncı, bir də qırmızı. Bizə lazımdır yaşıl və narıncı rəng, düzdür. Yaşıl və ya narıncı rəng. Və hər iki rəngi biz almaq üçün qırmızının əks rəngləri kimi nəzərdən keçirə bilərik. Necə? Deyil qırmızı rəng. Yəni, bizə lazım olmayan variantlar eyni bir parametr altında gizlənirsə, demək ki, biz həmin
parametri şərtimizdə istifadə edə bilərik deyil sözü vasitəsilə, inkar vasitəsilə. Lazımsız variantların bir ortak əlamətləri olduqda deyil məntiqi operatoru çox köməyimizə gəlir. Bizə deməli uyğun rəng narıncı və yaşıldır. Narıncı və yaşıl rəng qırmızı deyil. Və bir şərtdən istifadə etdik. Gördüyünüz kimi şərtimizi qısaltdıq. Python'da məntiqi operatorlar eyni prinsiplə istifadə olunur. Gördüyünüz kimi məntiqi operatoru AND, OR, NOT deyil məntiqi operatorudur. Nə zaman istifadə olunur? Tutaq ki, bizdə iki məntiqi ifadə var. Hər iki məntiqi ifadənin doğruluğu lazımdırsa, AND operatorundan istifadə olunur. Heç olmasa bir məntiqi ifadənin doğruluğu lazımdırsa, oradan istifadə olunur. Hadisənin səhv inkişafı üçün, yəni bizə lazım olan inkişafı səhv istiqamətdədirsə, deməli, bizə lazım olan məntiqi operator deyil operatorudur, nida işarəsi ilə ifadə olunur. Bu ifadələr nə zaman doğru olacaq? Gəlin, baxaq. A-nın 7-dən böyük və B-nin ondan kiçik qiymətləri eyni zamanda bizə lazımdırsa, AND operatorundan istifadə olunacaq. İfadələrin heç olmasa biri doğru olarsa, biz OR operatorundan istifadə edə bilərik və ifadə yanlış olduqda, tutaq ki, A-nın B-dən böyük və ya bərabər qiyməti yanlışdırsa, bu nə deməkdir? A, B-dən kiçikdir deməkdir. Da? Bizə A-nın B-dən kiçikdir məntiqi ifadəsinə adekvat ifadə A-nın B-dən böyük bərabərdir qiymətinin inkarıdır. Baxın, bu ifadə bu ifadəyə adekvatdır. Deyil A böyükdür, bərabərdir B, o deməkdir ki, A B-dən kiçikdir. Bugünkü dərsdə biz məntiqi ifadələrin sadə və mürəkkəbə necə ayrıldığını yada saldıq, Python-da məntiqi operatorlara nəzər saldıq və mürəkkəb məntiqi ifadələrin doğruluğunu anlayışını müzakirə etdik. Əslində, bizim üç mühüm anlayışımız var. Məntiqi ifadə, məntiq operatoru və müqayisə operatoru. Məntiqi ifadə gördüyünüz kimi, bax, bu ifadəyə məntiqi ifadə deyə bilərik, bu ifadənin özü. Məntiqi ifadənin içində istifadə olunan müqayisə operatoru. Bax, böyükdür, kiçikdir, bərabərdir. Bunlar müqayisə operatorudur. Və məntiq operatoru isə gördüyünüz müvafiq AND, OR operatorudur. Sağ olun, əziz şagirdlər. Gələn dərslərdə görüşənədək.